Sələ balamız, bir daha səni təbrik edirik. Uğurlarınız bol olsun. Hal-hazırda neçə sinif oxuyursan? Mən 9-da. Gələcəkdə hansı sənətin peşə sahib olmaq istəyirsən? Müəllimlik. İnşallah. Hansı ixtisas üzrə? Hansı ixtisas üzrə müəllim olmaq istəyirsən? Nə müəllim olmaq istəyirsən? Bağça müəllimi. İnşallah. Arzu edək ki, öz arzuna çatasan, uğurlarınız bol olsun. Hər zaman vətənimizin başını uz edəsən. Və müəllimlərindən hansılar çox istəyirsən? Hamısını. Bütün müəllimlərə öz adımızdan dərin təşəkkürümüz bildiririk. Siz bacısısınız, hər bir bacının ən böyük arzusu bacıların gözəl günlərini görməkdir. Adınız nədir? Asiya. Nəsənsiniz doğurursunuz? 8-ci sinifdə. Nə arzulursunuz? Bacınıza nə arzulursunuz? Bacıma uğurlar arzulayıram. İnşallah. Uğurlar bol olsun, nailiyyətlər bol olsun. Sən hansı peşən sahib olmaq istəyirsən? Polis. Ay maşallah. İnşallah. Qanun keşində olasan, kamera əlimdən düşmüş dadca qala. İnşallah. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Təşəkkür edirəm. Balaca bala, sənin adın nədir? Nazənin. Nazənin. Çox gözəl. Sən böyüyəndə hansı sənin peşən sahib olmaq istəyirsən? Müəllim olmaq. Çox gözəl. Demək, hər iki bacı müəllim olmaq istəyir. Bizim gözəl balamız isə qanun keşində olmaq istəyir. İnşallah. Uğurlarınız bol olsun. Hər zaman vətənimizin başımıza gəlsin. Təşəkkürlər. Çox sağ olun. Bir daha təbrik edirik. Sağ olun. Bu günlərin biz Azərbaycanımızın çox gözəl rayonlarından biri olan Xaçmaz rayonundayıq. Xaçmaz rayonunun Aşağı Zəyəzid kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Jalə Şirinbəyovanın biz qonağıyıq bu günlərin. Əlbəttə ki, Jalə balamızın yaxşı vətəndaş kimi yetişməsi üçün, onun yaxşı təhsil alması üçün, bugünkü gündə yaxşı nəticə göstərməsinin ən başlı da səbəbkarları onların valideynləridir. Nənədir, atadır, anadır, onlara da öz adımızdan çağdaş təhsil komandası olaraq dərin təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Çox sağ olun deyirəm. Mən istəyirəm ki, biz sizin haqqınızda araşdırma aparmışıq. Siz gözəl atasınız, gözəl valideynsiniz, övladlarınızın yaxşı təhsil alması üçün əlinizdən gələni əsirgəmirsiniz, yaxşı vətəndaş olmaq üçün gecə-gündüz çalışırsınız. Mən istəyirəm ki, özü təqdim edəsiniz və öz rəsulünüzü deyəsiniz. Buyurun. Adım İntiqamdır, işim böyük İntiqam. Gül oğlan oğlu. Kənd sakini yıxıldı, kənddə yaşayan adam o. Nəsul oldu. Nə arzulursunuz balalarınıza? Xeyir, dua, uğur, həmişə. İnşallah. Allah gözəl günlər qismət eləsin. Hər bir ali məktəbə qəbul olsunlar. Üç övladınız var, düzdür? Adlar nədir? Jalə, Asiya, Nazənin. Çox gözəl. Hər bir nəvrular diləyirik, təşəkkür edirəm. Sağ olun. Nənə, bir daha sizi də təbrik edirəm. Hər bir nənənin ən böyük arzusu nəvələrinin gözəl günlərini görməkdir. Belə bir el məsalı var, deyir, dövlətdə dəvədir, övladda nəvədir. Böyük məktəblərə qismət olsa... İnşallah, inşallah. Sizə uzun ömür arzuluyoruz. Allah təala sizi kimi abir səhərə əsir eləməsin, aynənə. İnşallah, nəvələriniz prezidentə qayıt olsun, biz də gələk gözəl çəkiliş yaparaq. Bazı bir daha sizi də təbrik edirik. Hər bir ananın ən böyük arzusu balalarının gözəl günlərini görməkdir. Nə arzuluyorsunuz balanıza? Uğurlar. İstəyirəm oğullar, yaxşı oxusun, yaxşı böyük məktəbə girsin. İnşallah. Təşəkkür edirik, minnətdarım. Sağ olun, çox sağ olun.